sənə bir müştərək manovrdi, rəzmayişdi başlanıb mərzlərimizin o tayında. Azərbaycanın ordusudur, ərteşidir, Türkiyənin ərteşidir, Pakistanın ərteşidir. O tayda manovru başlayıblar. Hər şeşvər eləyə bilər, haqqı var. Öz məmləkətində gələ, rəzmayışı ola, manovru ola. Hər məmləkətində istədi, şərik eləyə özü ilə. Yəsəncə də cücəsən dəcə qoşun mənə. Onu da deyə bilər. Amma burada bir dənə bir hadisə ittifak düşüb, biz onun kənarından rahat soğuşa bilməliyik. O da budur ki, astaneyi bu manovrda bir dənə ruznamədir. Türkiyədə müntəşir olar, adı Yeni Şəfəq. O gəlibdir, dövlətin nəzəriyyatın, Türkiyə dövlətinin nəzəriyyatın o münəkis elər, o müntəşir elər. Əsələn, rəis dövlətin sözünü o müntəşir elər. O gəlibdir, bir dənə müsahibə eləyib Azərbaycanın deputatlarının biri ilə, titri intiqab eləyib özünə. Titri də budur ki, İran nəqşənin üstündən məhv olayır. Peşə təhvilat. İndi ki, bu cür deyim. İndi ki, nə Azərbaycan və nə Türkiyə qoşuluq haqqin əda eləmədilər. Əvvələ biz Şurayı Əmniyyəti Millimizdən istəyirik. İcazə verə bizim sipahımız, sipahımı əzəm, mərzun cidarəsində bir yanda bir yəmi, bir nəmi yəmdən olaraq görsəsin. Yəm, nəm, nəmə deyər bir gətirəsi, o deyər nəm. Yəm də dəhənzə deyər. Şurayı Əmniyyəti Millidən istəyirik, mərzun bu tayında. İcazə versin bizim sipahımız İranın o qudrətinin dəhənzindən bir gətirək görsəsin. Və öz rəzmayişi ilə manovri ilə əmələn olaraq desin, in domşir əst, be bazı məcik. Şirin qoyunluğu ilə oynama. Rəhməlləh mən ərəfə qədrəh və ləm yətəəddə həddəh. Ərəflər deyirlər, Allah rəhmət eləsin, hər kəsə ki, öz əndazəsini tanıyan, öz həddindən əndazəsindən çıxmıyor. O deftata da deyən, sivin düşdü dəvənin üstünə, filin üstünə. Filə dedi, özüyü möhkəm tut, istəyəm qalxam. Fil dedi ki, mən bilmədim, sən atsan mənim üstümə düşdü. Bir də istəyirsən, mənim üstümə qalxanda mən özümü tutam. İndi ki, müzür oldu, qoy o deputata bir qəşəm misal deyin. Qoy qəşəm misal deyin. Qədim Ərdəbülün həyatları çox yekə olardı. Sillədə də qolt düzəldib, təbərrüç qolt gətirərdilər. Qar yağıb, Xırtdəhdən qar doluyik, biri qafını döyək, nəlbəkidə bitikə qoğut gətirir. Ev yəsində duruyək qarda, qarı sökə-sökə, ey gedək çatək qafını atək. Bir də görək ki, biri nəlbəkidə bitikə qoğut gətirib buna. Çox hissdənir. Nəlbəkini aləyik, qoğutu pirik. Ey gəl Allah qəbul edəsin. Mən də o deputata deyəm, Allah qəbul eləsin, səni çizdəydin İsraildən, pul alasan, get pulu al, Allah qəbul eləsin. Mənim bir yerlərdən biliyəm ki, İsrailin səfiri, elçisi mənim sözlərimə qulaq asır. İsrailin də elçisi nə deyəm, ona yaxşı pul ver. O yazı heysiyyətin, şərəfin, şimlicin, hüviyyətin, rişəsin, kökün sənə qurbanı elədir.